Salam kanal izleyicileri, bugün sizlerle bir neçə integral sualının izahına baxmaq istəyirəm. Baxaq birinci sualımıza. Birinci sualımızda fx funksiyasını verib ki, sizə verilmiş funksiyada gördüyünüz kimi, 3x-2 veriləndə x-2 dən böyük bərabər şərtini ödəyir. Fx bərabər 4 olduqda isə x 2-dən kiçik şərtini ödəyir. Yəni buradan belə görünür ki, artıq 2 nöqtəsi qırılma nöqtəsi, yəni kritik nöqtədir. Deyir, eğer bu belə olarsa, bize 1'den 4'e fx, fx, dx hesabla ve ben artık integralımın da sərhəddin qırılma nöqtəsinə göre değişmeliyim. Necə? Baxın, 1'den 4'e kadar ədədlər içerisinde birinci 2'den kiçikləri qeyd edirəm. 2'den kiçikləri, onda integralı mən necə yazmalıyam? 1'den 2'ye kadar olan qisimde. 1'den 2'ye kadar olan qisimde mən hansı funksiyadan istifadə edəcəm? Fx bərabərdir 4 funksiyasından. Ama tabii ki burada öndə x'ı görürsünüz. Bu funksiyanın özünü de bu x'a vurup bura 4x dx yazmalıyam. Bu birincisi. Topla. İndi 2'den 4'e kadar olan, yəni integralların toplama xasiyyəsindən istifadə edirəm. Hansı ki 2'den 4'e kadar olan qisimdir. Yəni 2'den böyük ədədləri ödədiyi qisim. 3x-2'nin integralını hesablamalıyıq. Lakin qabaqda bir x olduğu üçün 3x-2'ni də vururam x-a. Bunun integralını hesablayıram. Və gəlin integralı hesablayaq. Deməli bu artıq sadə bir hesablamadır. 4x kvadratı bölünsün 2. Yəni integralımız 2x kvadratı. Sərhədlərimiz 1-dən 2-yə. Burada isə digərində isə olacaq. Deməli 3x kvadratı minus 2x'dir. 3x kvadratının integralı olacaq x'ın kubu. Bunun da olacaq integralı x'ın kvadratı. Sərhədlərimiz 2'dən 4'e. Hesablayaq. İlk əvvəlcə bunu yazaq yerine. 2'nin kvadratı 4, 8, çıx 2. Üstə gəl. 4'ü yazsaq yerine. Deməli 64, çıx 16, 48. 2'ni də yazsaq yerine. 8 minus 4, 4. Və o zaman testimizin cavabı olacaq 6. Üstəcə 44 cavab həll edir. Gəlin bunu silək, bir başqa suala baxaq. Yenə də sizə verilmiş funksiyayla davam etmək istəyirəm. Deməli, növbəti sualımız bu şəkildədir. Verib ki, bizə fx bərabərdir 4x plus 1 funksiyası, hansı ki x böyük bərabər 3 qiymətində ödənir və 3x kvadratı funksiyasını verib. O isə x-ın 3-dən kiçik qiymətlərində ödənir. Və bizdən soruşur ki, sərhədlərimiz 2-dən 5-ə olmaqla fx plus 1 dx-ı hesablayın. Baxın, gəlin biz birinci integral altı funksiyanı və verilən funksiyanı bir müqayisə edək. Fx plus 1 ilə fx plus 1 ilə fx-i müqayisə etsək, görürük ki, bu funksiyanın bu bir vahid sola sürüşdürülməsi ilə alınır. İndi mən fikirləşirəm ki, mən fx plus 1-i fx-a qaytarmaq üçün nə etməliyəm? Təbii ki, funksiyanı bir vahid sağa çəkməliyəm. Bir vahid sağa çəkərsəm, funksiyamız fx halına düşəcək. O zaman gəlin, onda sərhədlərimiz də artıq bir vahid çəkiləcək. Onda sərhədlərimiz 2-dən 5-ə etsə. Çünki mən bu funksiyadan istifadə edib integralı həll eləməliyəm. Amma mənim integral altı funksiyam fx plus 1-dir. Əgər mən fx plus 1-i bir vahid sürüşdürsəm, o zaman sərhədlərimiz də olacaq 3-dən 6-ya. İnteqral 6 funksiyamız da olacaq fx dx. Və artıq mən hesablaya biləcəm. Amma 3-dən 6-ya hansı funksiyadan istifadə edəcəm? 3-dən böyük qiymətlər olduğu üçün təbii ki 4x plus 1-dən. Bu gerisi daha rahat oldu. 4x plus 1 dx integralını hesablasaq 2x kvadratı topla x sərhədlərimiz 3-dən 6-ya. 6-nı yazıb hesablasam 36, 2, 72. 3-ü yazıb hesablasam 18. Deməli, üstə gəl 3, 21 edir. Bu da cavabı eləyəcək, deməli, nə qədər? 50. Bir də hesablayaq, hesablama səhvimiz olmasın. 72. Hə, 2-yə vurmadıq biz burada. 36, 72, üstə gəl 6, bunun birincinin cavabı çıxılsın. 3-ü yazdıqda isə 9 vur 2, 18. Plus 3-də ikincinin cavabı. Bu da eləyəcək 78 çıx 21. Cavabımız 57. Bu da oldu bizim, deməli, ikinci sualımız. Gəlin bir başqasına da baxaq.
Deməli, növbəti sualımız yenə də hissə-hissə verilmiş funksiyadır. Amma bu səfər, gəlin, fx funksiyası olmasın, fx minus 2 funksiyasını vermiş olsun. Deyir ki, tutaq ki, bu 2x minus 1 verir, burada 3 olsun. X-ımız 5-dən böyük olanda bunu ödəsin, 5-dən kiçik olanda isə bunu ödəsin. Və bizdən soruşulan inteqrala baxın, 1-dən 6-ya fx plus 2 funksiyasını soruşur bizdən inteqralın. İndi siz integral 6 funksiyaya baxın, bir də verilən funksiyaya baxın. Baxın, fx ilə gəlin bu funksiyaları müqayisə eləyək. Fx funksiyasının 2 vahid sağa sürüşdürülməsi ilə bu funksiya alınır. 2 vahid sola sürüşdürülməsi ilə integral 6 funksiya alınır. Bəs mən indi necə edə bilərəm ki, fx plus 2 funksiyasını çatdırım mən fx minus 2 funksiyasına. Təbii ki, əgər fx plus 2 funksiyasını 4 vahid sağa sürüşsə, baxın, bu müsbət 2-dir, 4 vahid sağa sürüşdürsək, x minus 2 funksiyasını alırıq. Onda, deməli, sərhədlərimiz də 4 vahid sürüşmə olacaq. 1 üstə 4, bura olacaq 5, bura olacaq 10. Və integral 6 funksiyamız 4 vahid sağa sürüşərsə, x minus 2 halına düşər. Və indi biz integralını hesablayırıq. Amma 5-dən 10-a qədər olan qisimdə hansı funksiyanı götürüb hesablama eləmişsə isə funksiyadan 2x minus 1-i. Deməli, mən nə yazıram? 5-dən 10-a yazıram. 2x minus 1 yazırıq. Dx. Hesablasaq, x-ın kvadratı çıxılsın x. Sərhədlərimiz 5-dən 10-a. Hesablasam, 10-un kvadratı çıxılsın 10. O da çıx. 5-in kvadratı çıx 5. Cavabımız deməli 90 çıxılsın 20. Testin cavabı olacaq neçə? 70. Bu da oldu bizim 3-cü sualımız. Son olaraq gəlin bir başqa suala baxaq. Yenə də bir fx funksiyası verilib. Fx funksiyası verilib 4-dən 2x-a. X böyük 3, x kiçikdir, bərabərdir 3-dən. Və bizdən soruşur ki, 2-dən 8-ə fx minus 1 dx-ı hesablayın. Baxaq. Baxın, integral 6 funksiyayla verilən funksiyanı gəlin nəzərdən keçirək. Verilən funksiya fx-dir. Amma integral 6 funksiyamız fx minus 1-dir. Bəs fx minus 1 üzərində hansı əməliyyat aparılsa fx funksiyasına çatar? Təbii ki, fx minus 1 funksiyasını fx-a çatdırmaq üçün. Təbii ki, baxın, bu fx minus 1 fx-dan bir vahid sağdadır. Burada artıq bir vahid bunu sola sürüşdürsəm, onda mən 2-dən 8-ə fx funksiyasını alarım. Deməli, bir vahid sola sürüşdürür. Onda sərhədlər də bir vahid sola sürüşəcək, yəni azalacaq. 1-dən 7-yə olacaq fx. Çünki, yenə də deyirəm təkrar olaraq, fx minus 1 funksiyası fx funksiyasının bir vahid sağa sürüşdürülmüş halıdır. Əgər mən onu bir vahid sola sürüşdürsəm, yenə fx funksiyasına qayıdar və belə bu şəkildə yazılar. O zaman bunu hesablamaq üçün də 1-dən 7-yə fx-ı hesablayırıq. Təbii ki, bu qırılma nöqtəsi 3 olduğu üçün 1-dən 3-ə fx-ı hesablamalıyam. Bir də təbii ki, 3-dən 7-yə fx dx-ı. Gəlin, indi yerinə yazaq və hesablayaq. 1-dən 7, 1-dən 3-ə hansından istifadə edəcəm? 1-dən 3 arası, yəni 3-dən kiçik qiymətlərdə 2x-dan istifadə edəcəm. 2x dx. Digərində isə 3-dən 7-yə isə 4-dən istifadə edəcəm. Hesablasaq, nəyə bərabər olur? Deməli, 2x-ın inteqralı olacaq. X-ın kvadratı, sərhədləri hansı ki, 1-dən 3-ə verilir. Və 3-dən 7-yə isə 4x-in inteqralı 3-dən 7-yə. Bunu hesablasaq nə verir? Deməli, olur 9 çıx 1, üstə gəl 28 çıx 12. Bu da eləyəcək 8, üstə gəl 16. Testin cavabı olacaq 24. Bu da deyəcəyim sonuncu sualdır. İzlədiyiniz üçün təşəkkürlər.